Kanal 13 internet televiziyasının WhatsApp ünvanını növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyi işıqlandırmağa hazır. İmkan səqər çəksinlər, qaytarsınlar, versinlər. Biz bayra çıxa bilmirik. Öyümüzdən bayra çıxa bilmirik. Hərəmizin 3-4 dənə malımız var. Biz nə ilə dolanmalıyıq? Xahiş eləyik prezidentə bu sözü çatdırsınlar. Mehriban xanıma bu sözü çatdırsınlar ki, bizim yerlərimiz qalıb havada. Biz qalmışıq deyə. Ölür gəldən gedirik biz. Xahiş elə bizə bir yerli gələsin prezident. Bizim dolanışımız bununla çıxır, malqara saxlamaqla, örüş yerlərimizi də alıb veriblə cəmaata. Biz neylə dolanaq, neylə yaşayaq? Satıblar, bələdiyyə satıb, bələdiyyə satıb, pulları alaq. Kasıblar satmıb, pulları satıb. Harada pullu var, ona verir bələdiyyə. Kasıblar vermir. Qorxursuz, elə bil, ondan heç kim dillənmir. Danışın, danışın. Allah, ya gör! Davur gördü ki, dedi verdi. Yox, o sözümü dinlə, nə qardaşım? Danışın, nə bilək? Əzda, danışın. Alıblar da yerlərimizi bala, qalmışım suyun üzündə. Hələmizin 5 dənə, 6 dənə heyvanımız, otarmağa yerimiz olur. Çox qəbirsanlığı. Onda belə bir ki, aparaq qəbirsanlığı, qapısını açar, salaq qəbirsanlığı da yedirsək. Belə gəlir bulanın zövbəti. Cəmaatın cəmi bu boydana, babaca bir dənə örüş yeri var. If so, yəni. Başqa nə yer qalıb, nə də bir şey. Burada da, yəni, mən otu göstərim sizə. Yəni, heç nə, yəni, burada da heç nə yoxdur. Mal çoxdur, yəni, ot da yoxdur, yəni. Bakım telefonu alır. Nə deyirəm?